Realdasız, artık sabah Bakıda Formula 1 üzrə Azərbaycan Grand Prix'si start götürəcək. Bugün isə yarışın keçiriləcəyi Bakı şəhər halqasında belə deyək, təhvil təslim işləri aparılır. Yəni, Bakı şəhər halqasında xüsusi maşınlar vasitəsilə trasın özü yoxlanılır. Həmin o xüsusi maşınlar tras ərzində 6 kilometri, trasın uzunluğu qeyd edək 6 kilometrdir. Həmin 6 kilometri bir neçə dövrə vuraraq asfaltın vəziyyətini və yolun kənarına, trasın kənarına quraşdırılan təhlükəsizlik bariyerlərinin vəziyyətini yoxlayırlar. Və bu sada olunan asfalt və təhlükəsiz bariyerlərində hər şey qaydasındadırsa, bu o deməkdir ki, Bakı şəhər halqası trası artıq yarışa hazırdır. Qeyd edək ki, sabahları ilk olaraq Formula 2 yarışlarında sərbəst yürüyüş təşkil olunacaq. Bunun ardınca Formula 1-də birinci sərbəst yürüyüşdə olacaq. Ardınca Formula 2-də sıralama yürüyüşü keçiriləcək və bundan sonra da həmin günü Formula 1-də ikinci sərbəst yürüyüş baş tutacaq. İyunun 5-i isə Formula 2-də sprint yürüyüşü, sprint yarışı, ardınca Formula 1-də üçüncü sərbəst yürüyüş və sıralama turu olacaq. İyunun 6-sında isə, yəni bazar günü əsas gündür Formula 1-də. Yəni, əvvəlcə Formula 2-də final mərhələsi, final yürüyüşü təşkil olunacaq, qalib müəyyən edəcək. Bunun ardınca Formula 1-in pilotları təqdim olunacaq və təqdim olma mərasimi günorta 14:10-da baş tutacaq. 15:45-də təxminən 15:45 radələrində dövlət himni səsləndiriləcək. 16:00-da isə Azərbaycan Grand Prix-sində Formula 1 yarışları üzrə Azərbaycan Grand Prix-sində final mərhələsi reallaşacaq və bu təxminən 2 saat davam edəcək. Yəni, hardasa 18:00-da Formula 1 üzrə Azərbaycan Grand Prix-sinin qalibi müəyyənləşəcək. Qeyd edək ki, Bakı şəhər halqasında start və yarışın start və finiş xətti Azadlıq meydanında olacaq. Bolitlər buradan başlayaraq Qız Qalası, İçəri Şəhər və Aznev dairəsindən keçməklə saat əqrəbinin əksi istiqamətində 51 dövrə vuracaqlar. Realda söz realı izləməkdə davam edin.